Hətta salah istiqbal el-qiblə istiqbal el-kəbə. Namazın şərtlərindən biri də qibləyə dönməkdir. Namazda qibləyə çevrilmək. La bud min istiqbal el-qiblə. Namazda mütləq qibləyə dönmək lazımdır. İlla faqat an-nafila fi's-safar yasih an-musafir fi's-safar yusalli hayth an-nafila faqat hayth tawajjahat bid-daba ar-rahil al-qitar as-siyara at-ta'ira. Yalnız istisna burada nafilə namazı aiddir ki, insan nafilə səfərdə olarsa, nafilə namazını minikdə qıla bilər. Yəni, istər maşında olsun, istər qatarda, istər təyyarədə olsun, istər fərq eləməsə, hər hansı bir minik üzərində olsun, maşın, o minik hansı tərəfə çevrilsə belə namaz səhihdir. Bu da təbii ki, nafilə namazına aiddir. O labud min duxuləl vaqt, fələ sıxhən yusalli qabləl vaqt və yəxrum aleyh təxirə salaqın vaqtiyə. Namazın şərtlərindən biri də namazın vaxtının girməkdir. Namazı vaxtından əvvəl qırmaq, namazı batil edir, namaz səhih deyil. Eləcə də ona namazı bilərəkdən, namazı vaxtından sonraya saxlamaq, gecikdirmək haramdır. Nəm, əşşərtə təsə vəl-əxir, sətrəl əvrə, əv əxd kamilə zinə fəssalə. Və namazın şərtlərindən 9-cu, sonuncusu da övrət yerinin örtülməsi və kamil şəkildə bəzənməkdir yəni. Əl-mərə tüqatlı cəmiəl bədən illə vəcəhə. Qadın bütün bədən üzünü, bədənini namazda örtür üzündən başqa. Və rəcul yəstur minə sırra ilə rükbə. Kişinin isə vacib, farz olan köbəkdən dizinə qədərdir. Mə istihbab sətrəl ətiqayn və əxd kamilə zinə fəssalə. Və eyni zamanda çiyinlərini bağlamaq və kamil zinəti götürmək də müstəhəbdir. Vəllahu əlm. Düzünü Allah bilir.